Tanınmış aparıcı Azər Zahid sosial şəbəkədə maraqlı paylaşım edib. Big Az xəbər verir ki, aparıcı mərhum xalq artisti Əjdər Həmidovun son çəkilişini paylaşıb. Azər paylaşımına bu sözləri qeyd edib. 2020-ci ilin yay ayında bu onun son çəkilişi oldu. Həyatdan küskün getdi. Elə həmin ilin noyabr ayında dünyasını dəyişdi. Allah rəhmət eləsin.